tez-tez verdiyi suallardan biri də uşaqların çox tərləməsidir. Nəyə görə uşaqlar çox tərləyir? Tərləmə ümumiyyətcə orqanizmin istiliyə qarşı olan verdiyi cavab reaksiyasıdır. Belə ki, orqanizmdə istiləmə olduqda tərləmə vasitəsilə bu soyudulur. Yəni, tərləmə ətraf mühitin temperaturundan, uşağın geyimindən çox asılıdır. Böyüklərdən fərqli olaraq uşaqlarda maddələr mübadiləsi sürətli gedir və bu səbəbdən də onlarda tərləmə daha çox müşahidə olunur. Əziz valideynlər, ilkin olaraq ətraf mühitin hərarətinə diqqət yetirmək lazımdır. Temperatur 8 dərəcə Selsidən yuxarı olduqda, otaqda hava quru olduqda təbii ki, tərləmə daha çox müşahidə olunacaq. Buna görə bu temperatur nəzarətdə saxlanmalıdır. Digər tərəfdən uşaqların paltarlarına diqqət yetirmək lazımdır. Üst-üstdən geyinilən paltarlar və hərəkətdə olan uşaqda tərləmə olması təbii haldır. Daha çox tərləmə olacaq. Tərləmə ümumiyyətcə lokal ola bilər. Əllərdə, ayaqlarda, başda olan tərləmələr ola bilər. Bunlar hansısa bir xəstəliyin əlaməti deyil və tibb tərəfdən bu əlamətlərin hansısa bir xəstəliyə aid olması təbii ki, sübuta yetirilməyib. Lakin ümumi tərləmə olduqda hansısa bir xəstəlikdən, məsələn, raxitdən və yaxud da altda yatan xronik bir infeksiyon xəstəlikdən şübhələnməyə dəyir. Bu xəstəliklərə, məsələn, vərəm misal göstərmək olar. Ona görə, əgər belə tərləmələr uzun müddətli davamlı xarakter daşıyırsa, mütləq həkimə müraciət edərək bir müayinədən keçmək lazımdır.